Salam əziz izleyicilər. Bu videoda Dövlət İmtahan Mərkəzinin 7-ci sinif şagirdləri üçün hazırladığı kimya sinif testindən İlki kimya və anlayışlar mövzusunun E variantında olan testləri izah edəcəm. 1-ci sual boş xanalara müvafiq maddələri yazın deyir. Deməli bizə 4 müxtəlif qaz verilib, biz onların bir atomlu və çox atomlu olduqlarını müəyyənləşdirməliyik. Azot 2 atomlu bəsit maddə əmələ gətirir, yəni çox atomluya aiddir. Helyum təsirsiz qazdır, bir atomludur. Həmçinin argon da təsirsiz qazdır və bir atomludur. 2 və 4 gedir bir atomluya və ozon 3 atomlu bəsit maddə əmələ gətirir. 2-ci sual: Bəsit maddələrin əmələ gəlməsində neçə kimyəvi element iştirak edir? Qrafit karbonun şəkil dəyişməsidir, qırmızı fosfor adı üstündə fosforun şəkil dəyişməsidir. Almaz həmçinin yenə karbonun şəkil dəyişməsidir. Xrom metaldır, ozon və oksigen hər ikisi oksigenin şəkil dəyişməsidir. Yəni burada karbon, fosfor, xrom və oksigen 4 müxtəlif kimyavi elementin əmələ gətirdiyi bəsit maddələr verilib. 3-cü sual x, y və z-i müəyyən edin deyir. Deməli x ibarətdir nüvədən və y-dan. Aha. Bu atomdur. X atom olacaq. E, elə bunu X-a yazsam daha yaxşı olacaq. X atomdur. Atom nədən ibarətdir? Nüvədən və onun ətrafında hərəkət edən elektronlardan. Deməli y olur elektron. Nüvənin özü isə proton və neytronlardan ibarətdir. Yəni Z proton olacaq. 4-cü sual qarışıqları cədvəl üzrə ayırın deyir. Şəkər + su. Şəkər suda yaxşı həll olur, deməli homogendir. Gil + su. Gil suda həll ola bilmir, deməli heterogendir. Bitki yağı + su. Bitki yağı da həmçinin suda həll ola bilmir, heterogen qarışıqdır. Etil spirti isə suda yaxşı həll olur, deməli 4-cü qarışıq homogen qarışıq. 5-ci sual. Nöqtələrin yerinə normal şəraitdə müvafiq ədədləri yazın. 1,204 x 10^24 molekul dem qazu var. Mən bu rəqəmi bu cürdə yaza bilərəm: 12,4 x 10^23. Yəni vergülü 1 vahid sağa çəkdim və 10^24-ü 10^23-ə qədər kiçiltdim. Yəni eyni rəqəm də əslində. 10 dəfə böyüdüb 10 dəfə balazallaşdırırıqsa eyni rəqəm alınır. Ve bu rəqəm 2 Na demekti. Çünkü Na yani Avogadro sabiti 6 tam %2 vurulsun 10 üstü 23'tü. Bize verilmiş bu 12 tam %4 vurulsun 10 üstü 23 adedi de Na'dan 2 defa büyüktü. Demeli 2 Na'dı bu. 2 Na molekulu olan dem gazı 2 moldu. <laughs> Çünkü bütün maddelerin 1 molunda Na kadar molekulu var. Və 2 moldusa nə qədər litrdir görəsən? Qazların normal şəraitdə 1 molunun həcmi 22.4 litrdir. Bize verilmiş demqazı 2 moldusa onun da həcmi 44.8 litrə bərabər olacaq. 6-cı sual. Elementlərin əmələ gətirdiyi birləşmələrin formulalarını uyğun xanalara yazın. 9 dənə maddə yazmalıyıq, yəni kalsium 2 valentli metaldı, oksigen 2 valentli qeyri-metaldı, kalsium oksid əmələ gələcək. Çünki ikisinin də valentliyi eynidir deyə olar ixtisar gedəcək. Kalsium xlorla, kalsium xlor 2 əmələ gətirəcək. Çünki xlor 1 valentlidir, kalsium 2 valentlidir. Valentlikləri çarpaz şəkildə indekslərə yazdıqda belə bir maddə alınır. Və kalsium fosforla kalsium 3P2 maddəsi əmələ gətirəcək fosforun 3-ü düşür kalsiyumun indeksinə, kalsiyumun 2-si isə düşür fosforun indeksinə. Natrium oksigenlə, natrium 2O əmələ gətirəcək, çünki natrium 1 valentli, sabit ə, bir sabit valentli metaldır. Xlorla natrium ilə natrium xlor əmələ gətirəcək, çünki hər ikisi 1 valentlidir. Fosforla natrium isə natrium 3P əmələ gətirəcək. 3 valentli dəmir oksigenlə Ferom 2O3 xlorla ferrom xlor 3 və fosforla ilə ferrom P əmələ gətirəcək çünki nə də valentlikləri indeksdə nəzərə alırıq. 7-ci sual Euler Venn diaqramında uyğun bəndləri qeyd edin deyir. 1 mol demqazı, yarım mol karbon qazı verilib bizə. Baxaq 11.2 litr yarım mol karbon qazına aid olacaq. Ə bir moldə ammoniya qazı 22.4 litr həcmə malik olacaq normal şəraitdə. İkinci sual tərkibində 1 mol oksigen atomu var. Bu hər ikisinə aiddir. 1 moldə ammoniya qazında gördüyünüz kimi elə 1 mol oksigen var. 1 mol karbon qazında 2 mol oksigen var, amma biz yarım mol karbon qazı götürdüyümüzə görə həmin yarım mol karbon qazının tərkibində də 1 mol oksigen atomu olacaq. 2 gedir ortaya. Burada görünmədi, bura yazıram. Terkibinde 2 mol ümumi atom var deyir. Bu dem gazına aitti. Belli. Gördüğünüz gibi bir karbon bir oksigen var. 2 mol ümumi atom var. Ve 1 mol karbon gazında 3 atom var. Eğer 1 mol karbon gazında 3 atom 3 ena sayıda atom varsa yani 3 mol atom varsa. Mol yazsak daha olar. Yarım mol karbon gazında neç atom var? 1 onda 5 mol atom var. 3-cü müddə yalnız dəm qazına aid olacaq. 4-cü müddədə deyir tərkibində 1 mol karbon atomu var. Bu da yenə dəm qazına aid olacaq. Çünki 10.5 mol karbon qazında elə 10.5 mol karbon atomu var. 8-ci sual. Verilmiş maddələrin nisbi molekul kütlələrinin fərqini hesablayın. Maddələrdən birincisi xromat turşusudur, ikincisi isə xrom 2 hidroksiddir. Baxaq. Əvvəlcə xromat turşusunun MR-ini hesablayaq. H2CrO4. Yox, heçbiri xromun ayrı verilməyib. Onda heç MR-i hesablamağa ehtiyac da yoxdur. Baxırıq. Hər iki maddədə 2 hidrogen var. Hər iki maddədə 1 xrom var. Amma oksigen fərqləri var. 1-ci maddədə 4 oksigen var. 2-ci maddədə 2 oksigen var. Yani fark nedi? 2 oksijen kadar. 2 vur 16, 32 kadar fark var. 9'da deyir hansı elementler değişken valentlidir? Bu ezberlik bir sualdır. Chrome 2, 3, 6 valentli olabilir. Değişkendi. Sink yalnız 2 valentli olabilir. Sabitti. Fosfor 3 ve 5 valentli olabilir. Değişkendi. Kükürt 2, 4, 6 olabilir. Değişkendi. Kalsiyum yalnız ikivalentli ola bilər, sabittir və dəmir 2, 3 valentli ola bilər, dəyişkəndir. 10-cu sual uyğunluğu oxlarla göstərin deyir. Aha, qaz qarışıqlarının orta molar kütlələrini müəyyən etməliyik biz bu sualda. Verilmiş bütün e, vahidləri, yəni litrlə də verilsə, kütlə ilə də verilsə, mola çevirməyimiz daha məqsədə uyğundur. 1-ci qarışıqda 1.5 mol dəm qazı var. 0.5 mol karbon qazı var. Deməli, M ortanın düsturu ilə həll etsək, nu1 m1 + nu2 m2 / nu1 + nu2 düsturu bizə lazım olacaq. Baxaq, 1.5 mol dəm qazı. 1.5 vurulsun 28 yazacağıq, çünki dəm qazının MR 28-dir üstə gəl 0.5 vurulsun 44 yazacağıq və böləcəyik molların cəminə. 1.5 + 0.5 2 edir. İndi hesablasaq 1.5-i 28-ə vuranda eləyir 42 + 0.5-i 44-ə vuranda eləyir 22. 2-yə böləndə görə nəsi alınır? 64 bölünsün 2 bərabərdir 32-yə. Bir ağğundu 32. İkinci qarışığa baxaq. 2 mol azot və 2 mol hidrogen. Azotun emri 28, hidrogenin emri 2. Yazıram 2 vurulsun 28 + 2 vurulsun 2 bölünsün 4. Çünki 4 mol qaz var bizim qarışığımızda. Bu da eləcək 56 + 4 bölünsün 4, yəni 60-ı da 4-ə böləndə 15 alınacaq. İkinciyə uyğun gəlir bu. Və üçüncüyə baxaq indi. M orta bərabərdir 11 onda 2 litre oksijen 0 onda 5 mol demekti. 11 onda 2 litre metan yine 0 onda 5 mol demekti. Onda da yazıram. Onda 5 vurulsun. Oksijenin emeri 32. Plus. Onda 5 vurulsun. Metanın emeri 16. Böleceğim molların cemine yani 1'e. Bu da ne 16 plus 8. Yani 24 olacak. Növbəti suala keçirəm. 11-ci sual. Natrium karbonatda elementlərin say nisbətini göstərin. Say nisbəti tapmaq çox asandır. Verilmiş indeksləri elə götürürük. 2 natrium, 1 karbon, 3 oksigen. 2 1 3 olacaq doğru cavab. 12-ci sual. Distilləyə üsulu ilə hansı qarışıqlar ayrılır? Distilləyə üsulu ilə bir-birində yaxşı həll olan mayeləri ayırmaq mümkündür. 1-ci qarışıq etil spirti suda yaxşı həll olur. Bəli, bunu ayırmaq olar həm də ikisi də mayedir. İkinci qarışıqda bitki yağı ilə su, yenə ikisi də mayedir, amma bitki yağı suda həll olmur. Bunu distilə ilə yox, durultma ilə ayırmaq olar. Və üçüncü qarışıq qumla su, burada biri maye olsa da, biri bərkdir. Quma su süzmə üsulu ilə ayırmaq olar. Yalnız 1 olacaq doğru cavab. 13-cü sual. Karbon, hidrogen, oksigen nisbətləri 3:1:4 olarsa, birləşmənin formulunu müəyyən edin. Məsələn, A variantına baxaq. CH4O. Burada 12 qram 12 qram karbon, 4 qram hidrogen var və 16 qram oksigen var. İxtisar eləsək nə qalır burada? 4-ə ixtisara aparsaq 3:1:4 qalır. Yəni cavab A variantı olacaq. 14-cü sual. Maddə verilib bizə karbon qazı kütləsi 22 qramdır. Həcmi nə qədərdir? MR-i də 44-dür. Deməli bütün qazların 1 molu 22.4 litr həcm tutur normal şəraitdə. Onda belə çıxır ki karbon qazının da 44 qramı normal şəraitdə 22.4 litr həcm tutur. Bəs yaxşı 22 qramı nə qədər həcm tutur? Bu da olacaq 11.2 litr tənasüblə tapırsınız. 15-ci sual: 2 mol ümumi atomu olan CH4 maddəsi neçə litrlidir? E, sualı oxuyan kimi tənasıbın birinci qolunu yazıram. 2 mol atomu olan CH4 x litrlidir. Bilmirik neçə litrlidir. Amma CH4-ün 1 molunda, gördüyünüz kimi 1 karbon, 4 hidrogen atomu var, yəni 5 mol atomu var 1 molunda. Və 1 molun həcmi 22.4 litrdir. Nüvə salam, tənasıbi həll eləyirsiz. Cavabı nə çıxır? 8.96% olur. 16-cı sual. 1 mol azot və 4 mol hidrogendən ibarət qarışıqda hidrogenin həcm payını hesablayın. 1 mol azot, 4 mol hidrogen. Həcmə çevirədə bilərik, çevirməyə də bilərik. Gəlin çevirək. 1 mol azot 22.4 litr olacaq normal şəraitdə. Və 4 mol hidrogen 89.6 litr olacaq. Yenə normal şəraitdə. Qaz qarışığının ümumi həcmi nə qədərdir? 112 litrdir. Və biz burada hidrogenin həcm payını tapmaq istəyiriksə 89.6 litr hidrogeni ümumi 112 litrə bölüb faizə çevirməliyik. Cavab da olacaq 80%. Faiz. Yəni D variantı. Vaxt bu sualı heç həcmə çevirmədən mollar vasitəsi ilə də getmək olar. 1 mol azot 4 mol hidrogen varsa, bu 5 mol qaz qarışığı deməkdir. Bu qaz qarışığının 5-də 4-ü hidrogendirsə, bu yenə 80% olacaq. 17-də deyir, sabit valentli elementləri müəyyən edin. Hidrogen sabittir, 1 valentlidir, amma dəmir sabit deyil, 2, 3 valentli ola bilər. Kükürt sabit değil. 2, 4, 6 valentli olabilir. Flor ise sabitti. 1 valentli olabilir. Mis sabit değil. 1, 2 valentli olabilir. Alüminyum sabitti. 3 valentli olabilir. D varyantı doğru cevabdı. Hem natrium hem flor sabit valentli elementlerdi. Her ikisi 1 valentli olabilirler. Y varyantında kükürdü bayak dedik. 2, 4, 6 olabilir. Sink ise yalnız 2 valentli olabilir. 18-ci sual elementlər verilib, A və B nisbətən kütlələridir. Bu qədərdir. Biz də nisbi molekul kütləsini hesablamalıyıq. MR AB3 maddəsi bərabərdir. A 32 disə. Üstünə də 3 dənə B gələcəm. Yəni 3 vur 16 32 + 48 cavab olur 80. Asan bir sualdır. 19-da deyir. Hansı halda maddələrin tərkibində eyni sayda atom var? 3 mol oksigen. 3-ü vuracam 2-yə. 6 atom var. 2 mol su. Suyun bir molekulunda 3 atom var. 2-si hidrogen, 1-i oksigen. Həmin ikini də vuracam atomların sayına, yəni 3-ə. Cavab olacaq 6. 1 və 2 bərabərdir. 4 mol azotda 8 atom var. 4 * 2. 2 mol ozonda 2 * 3 6 atom var. Və 3 mol karbon qazında 9 atom var. 9 mol Çünki bir karbon, 2 oksigen. Bu elədir. 3. Üç. 3-ü də 3-ə vuranda 9 olur. Eyni sayda atom 1, 2 və 4-cü maddələrin molekullarında, tərkiblərində var. 20-ci sual uyğunluğunu müəyyən edin sualıdır. Verilmiş maddələrdə biz elementlərin kütlə nisbətini tapmalıyıq. NO-da bir azot bir oksigen varsa bu 14/16 deməkdir. Hər ikisini 2-yə ixtisar eləsək 7/8 qalacaq. Yəni 1-ə uyğundur B. N2O5 2 azot 2*14 28 5 oksigen 5*16 80 deməkdir. Və nəyə ixtisar eləsək? 4-ə ixtisar eləsək qalır 7/20. 2-yə uyğun gəlir C. N2O3 2 azot 28 deməkdir, 3 oksigen 48 deməkdir. Yenə 4-ü çıxılsə 7 bölünsün 12 qalacaq, 3-ə uyğun gəlir, D. Və beləliklə bütün sualları izah etdim, E variantında. Əgər izahlar xoşunuza gəldisə, kanala abunə olmağı, bəyən butonuna toxunmağı və dostlarınızla, sinif yoldaşlarınızla bu videonun linkini paylaşmağı unutmayın. Növbəti videolarda görüşənədək, sizə sağlamat qalın.